إنا أنزلناه في ليلة القدر وما أدراك ما ليلة القدر. Həqiqətən biz Qur'anı Qədr gecəsində nazil etdik. Sən hardan biləsən ki, Qədr gecəsi nədir? Leylətul Qədri xeyrun min əlfi şəhr. Qədr gecəsi 1000 aydan xeyirlidir. Tənəzzəlul mələikətu vər-ruhu fiyhə biizni rabbihim min kulli əmr. O gecə Rəbbinin izni ilə mələklər və ruh hər işə görə yerə enirlər. Selamun hiyə həttə matla'il fəcr. O gecə sübh açılana dək əmin-amanlıq olur.